Xoş gördük hər birinizi, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Bugün sizinlə 2020-ci ilin fevral ayının 9-unda Azərbaycanda keçiriləcək parlament seçkilərini müzakirə etmək istəyirəm. Və bu parlament seçkilərinə start verilməmişdən öncə də və hazırki məqamda da çox maraqlı proseslər müşahidə edilməkdədir. Bildiyiniz kimi artıq Yeni Azərbaycan Partiyası ilə yanaşı bir sıra müxalifət partiyaları da artıq seçkilərdə iştiraklarını təsdiqləyiblər. Real, Müsavat, Ümid, Azərbaycan Demokrat Partiyası kimi müxalifət partiyaları artıq dairələrini və namizədlərini müəyyənləşdiriblər. Amma hər kəsin öncədən gözlədiyi kimi Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyası bu seçkilərdə iştirak etməyəcək və onlar öz aləmlərində güya bu seçkiləri boykot etdiklərini elan ediblər. Əslində, özünüz də yaxşı bilirsiniz ki, bu proseslər hardan start götürmüşdü. Hələ seçkilərlə bağlı nə sərəncam, nə də təqvim planı var idi. Sadəcə olaraq Yeni Azərbaycan Partiyasının Siyasi Şurası toplantı keçirmiş və parlamentin buraxılması ilə bağlı tövsiyə qərarı qəbul etmişdi. Məhz həmin gündən başlayaraq, başda Əli Kərimli olmaqla Azərbaycan Xalq Cəbhəsi Partiyası və Milli Şura üzvləri parlament seçkiləri ilə bağlı antitəbliğat aparmağa və özlərinin iştirak etməməkləri ilə bağlı qərarlarını rəsmiləşdirməyə cəhd göstərirdilər. Və hətta bununla bağlı canlı efirlərin birində Əli Kərimli Milli Şuranın adından 7 tələb irəli sürdü və biz öncəki videolarımızda həmin tələblərin siyasi və hüquqi əsaslarının olmadığını sizinlə birgə müzakirə etmişdik və əsaslandırmışdıq ki, Əli Kərimlinin irəli sürdüyü 7 tələbin heç bir əsası yoxdur və onlar heç bir halda qəbul edilə və seçki prosesini poza bilməz. Lakin Əli Kərimli və Milli Şura rəhbərliyi bunu özlərinin seçkilərdə məğlub olacaqlarını bildikləri üçün və bu məğlubiyyətdən qaçmaq üçün bunu bəhanə bildilər özlərinə və seçkidən qaçdılar. Sözün həqiqi mənasında seçki meydanından qaçdılar onlar. Əgər bugün Real Partiyası, Müsavat, Ümid Partiyası, Azərbaycan Demokrat Partiyası, Böyük Quruluş Partiyası və digərləri seçkidə iştirakla bağlı qərar qəbul edirlərsə, demək ki, onlar seçkilərin şəffaf, ədalətli və demokratik keçiriləcəyinə inanırlar. Eyni zamanda bu seçkilərdə onlar da xalqdan səs istəyəcəklər, özlərini sınayacaqlar. Əgər Əli Kərimin dediyi kimi Azərbaycan Xalq Cəbhəsi Partiyası müxalifət daxilində ən güclü siyasi partiyadırsa və Milli Şurada ən güclü siyasi qrupdursa, nə üçün onlar seçkiyə getmədilər? Burada iki məntiq ortaya çıxır. Ya sözün həqiqi mənasında Azərbaycan Xalq Cəbhəsi Partiyası və Milli Şuranın özü haqqında yaratdığı həmin o mif, fikirlər sabun köpüyündən başqa bir şey deyilmiş, yaxud da ki, onlar Müsavatı, Real Partiyasına, Ümidi və digərlərini müxalifət partiyası hesab etmirlər. Bir sözlə, müxalifət düşərgəsinə xəyanət edirlər. Bugün hamı açıq şəkildə görür ki, sosial şəbəkələrdə Azərbaycan Xalq Cəbhəsi Partiyası və Milli Şuranın rəhbərliyinin başlatdığı bir səlib yürüşü var. Seçkilərdə iştirak etməklə bağlı qərarını elan etmiş müxalifət partiyalarının üzvlərinə, sədrlərinə qarşı çox çirkin formada bir təbliğat aparılır. Onlar təhqir olunur, onlar lağ predmetinə çevrilir, onlar məsxərəyə qoyulur. Elə bu yaxınlarda hər biriniz gördünüz ki, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli Arif Hacılını quldur adlandırdı. Hətta Müsavat Partiyasını qeyri-ciddi təşkilat adlandırmaqla İsa Qəmbəri belə ifşa elədi. Bunun ardınca Azərbaycan Xalq Cəbhəsi Partiyasının Ali Məclisinin üzvləri, elə onlardan biri Nicat Abdullahzadə, Real Partiyasının sədri İlqar Məmmədovu məsxərəyə qoydu. Yəni, gördüyünüz kimi bu proses planlı şəkildə həyata keçirilir və ona görə reallaşdırılır ki, müxalifət partiyalarının, Realın, Müsavatın, Ümidin və digərlərinin parlament seçkilərinə getdiyi üçün onlar cəhbəçi trollar tərəfindən sanki cəzalandırılırlar. Və onlar Milli Şuranın boykot qərarını dəstəkləmədikləri üçün bax, bu cür mənəvi təcavüzə məruz qoyulurlar. Əli Kərimli iddia edir ki, güya parlament seçkilərində saxtakarlıq olacaq, düzgün keçirilməyəcək. Ümumiyyətlə, bu cür bəyanatı səsləndirən hər hansısa bir
şəxs və özünü siyasi lider hesab edirsə, o zaman o bu saxtakarlığı isbat etmək üçün mütləq qaydada seçkiyə getməli idi. Və seçkilərə gedib saxtakarlıqla bağlı faktlar toplayıb məhkəməyə çıxarıb sübut etməli idi ki, bu seçkilər saxta keçirildi, demokratik keçirilmədi. Əlbəttə ki, sual olunmalı idi ki, əgər Əli Kərimlinin söylədiyi kimi Xalq Milli Şuranı Azərbaycan Xalq Cəbhəsi Partiyasını dəstəkləyirsə, onlar nə üçün mitinqə getmirlər? Məgər onlar xalqın seçimidirlərsə, niyə parlament seçkilərində iştirak edib xalqı parlamentdə təmsil etmirlər? Söhbət bundadır ki, həm Əli Kərimli, həm də Milli Şura rəhbərliyi yaxşı başa düşür ki, onları dəstəkləyən yoxdur. Və xalqın adına danışdıqları şəxslər isə 5-10 troldan başqa bir şey deyil. Ümumiyyətlə, həm Azərbaycan Xalq Cəbhəsi Partiyasının, həm də Milli Şuranın rəhbərliyi yaxşı başa düşür ki, bu seçkilərə gedərkən onlar özləri haqqında yaratdıqları həmən mifə uyğun olaraq addım atmalıdırlar. Yəni, 125 dairədən mütləq qaydada namizəd irəli sürməlidirlər. Üstəgəl, 5000-dən artıq məntəqəyə müşahidəçi təyin etməlidirlər. 125 dairəyə məşvərətçi təyin etməlidirlər. Amma biz də, elə onların özləri də yaxşı bilirlər ki, onlar nəinki 125 dairədən, heç 25 dairədən namizəd belə irəli sürməyə adamları yoxdur. Hətta onların seçkiləri müşahidə etməyə nəinki 5000, heç 500 adamı yoxdur. Əgər məntiqlə götürsək ki, Əli Kərimlinin elan etdiyi icazəli mitingə 1000 nəfər, 1200 nəfər gəlirsə və yaxud da icazəsiz aksiyasına 200-250 insan gəlirsə, bu deməkdir ki, elə onun sosial bazası bu rəqəmdən ibarətdir. Və bu rəqəmlə də parlament seçkilərinə gedib qələbə qazanmaq heç bir halda mümkün deyildir. Və bilməyənlər üçün deyim ki, bir dairədə təxminən 35-45 min seçici var. Həmin 35-45 min seçicinin səsini almaq isə Əli Kərimli kimi fiyaskoya uğramış siyasətçilərə aid deyil. Və ən nəhayət istəyirəm ki, Milli Şuranın boykot qərarı ilə bağlı bir kəlmə deyim və bu sizin üçün də maraqlı olacaq, əziz dostlar. Ümumiyyətlə, həm dünyada, həm də Azərbaycanda müşahidə etdiyimiz siyasi proseslərdən çıxartdığımız nəticələr ondan ibarətdir ki, İstənilən siyasi prosesi, ictimai hadisəni boykot etmək iqtidarında olan qüvvə mütləq qaydada xalqın böyük əksəriyyətini dəstəklədiyi qüvvə olmalıdır. Onlar hər hansı verdiyi siyasi qərarla cəmiyyəti hərəkətə gətirməli və istədikləri nəticəni almalıdırlar. Amma biz 20 ildən artıqdır görürük ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası və təxminən 5-6 ildirdir ki, Milli Şura yalnız boykot qərarı verir, amma bu boykot qərarının nə Azərbaycanda keçirilən seçkilərin nəticələrinə təsir olur, nə də ölkədə bir siyasi böhran yaratmır və yaxud da ki, ictimai siyasi prosesləri iflic vəziyyətə salmır. Elə indiki kimi, əgər Milli Şuranın boykot qərarı seçkilərin gedişatına, onun nəticələrinə hər hansı bir təsir göstərməyəcəksə, bu boykot qərarının nə əhəmiyyəti var axı? Bu boykot qərarı bir daha qeyd edirəm, Milli Şuranın və Azərbaycan Xalq Cəbhəsi Partiyasının biabırçı məğlubiyyətə uğramasının bir sığortasıdır. Onlar öncədən bu məğlubiyyətlərini gördükləri üçün belə bir yola başvurublar. Bəlkə boykot qərarı ilə özlərinə haqq qazandırarlar və belə bir biabırçılıqdan özlərini qurtarmış olarlar. Əslində, Əli Kərimli boykot haqqında danışarkən bir məqamı da yaddan çıxarmamalı idi. Əgər Milli Şuranın və Azərbaycan Xalq Cəbhəsi Partiyasının qəbul etdiyi boykot qərarına müxalifət daxilindən, xüsusilə də realdan, müsavatdan, ümiddən heç bir dəstək gəlmirsə, demək ki, onların bu qərarı səhvdir. İkinci bir tərəfdən, əgər onlar bu qərarı qəbul edirlərsə və adlarını çəkdiyim partiyalardan onlara dəstək olmursa, demək ki, real da, müsavat da, ümid də Azərbaycan Xalq Cəbhəsi Partiyasını və Milli Şuranı ciddi siyasi qüvvə hesab etmirlər. Əziz dostlar, Milli Şuranın və Azərbaycan Xalq Cəbhəsi Partiyasının seçkilərlə bağlı iddiaları başdan ayağa yanlışdır. Əli Kərimli əgər bir canlı yayımda 25 dəqiqə ərzində iki fikir söyləyirsə, özü özünü təkzib edirsə,
öz trollarına, müxalifət partiyalarının rəhbərlərinə hücum etməyi tapşırırsa, demək ki, bu partiyanın vəziyyəti çox acınacaqlıdır, onun lideri də çox aciz bir durumdadır. Ona görə də onların nə boykot qərarı Azərbaycan ictimaiyyətini maraqlandırır, nə də ki, həmin o qərar ictimai-siyasi proseslərə təsir göstərir. Ona görə də bu seçkilər digər seçkilər kimi axarında gedəcək, müxalifət partiyalarda iştirak edəcək və bütün dünyanın qəbul etdiyi səviyyədə seçkilər baş tutacaq. Düşünürəm ki, bu seçkilərin nəticələri və gedişatı bir daha onu ispatlayacaq ki, Azərbaycanda müxalifət partiyaları arasında ən rəzil gündə olanı Azərbaycan Xalq Cəbhəsi Partiyasıdır və onun yer aldığı Milli Şuradır. Bu seçkilər bir daha onu göstərəcək ki, hansı müxalifət partiyası xalqın səsi uğrunda sivil siyasi mübarizə aparır, hansı partiya isə hansısa mənbələrin iyanəsi əsasında dağıdıcılıq, miting, aksiya, şəhərin mərkəzində qəddarlıq və s. nümayiş etdirməyi planlayır. Bütün bunların hamısını ictimaiyyətimiz öz gözü ilə görüb və bundan sonra da görəcək. Bir sözlə, əziz dostlar, sizi bu ictimai-siyasi prosesləri daha dərindən təhlil etməyə, sizin də öz fikirlərinizi sosial şəbəkələrdə yazmağa dəvət edirəm və hər birinizi Azərbaycanda keçiriləcək ədalətli, demokratik və şəffaf seçkilərdə yaxından iştirak etməyə səsləyirəm. Sağ olun dostlar, hələlik.